Salam, hər vaxtınız xeyirli olsun. Biz də sizi və bizi izləyən bütün tamaşaçılarımızı salamlayırıq. Bəli, hazırda biz Tərtər rayonunun işğaldan azad olunmuş Talış və Suqovşan kəndlərində Anamanın apardığı mina təmizləmə əməliyyatları ilə tanış olduq və buradayıq. Əməliyyatların hansı formada icra olunması ilə yaxından tanış olduq. Bildirək ki, ərazilərdə iş aparılan, yəni təmizlənən ərazilərdə artıq həyat öz axarı ilə davam edir. Yəni bəzi təmizlənmiş ərazilərdən hardan ki yol keçəcəkdi, burada artıq yol tikin yekunlaşmaq üzrədir. Hardakı elektrik təsərrüfatı qurulur, bu proseslərdə icra olunmaqdadır və təmizlənən evlərdə də təmir bərpa işləri aparılır. Əlbəttə, kənd təsərrüfatı təyinatlı torpaqlardan da təmizlənənlər var və həmin ərazilərdə də artıq əkin işləri başa çatdırılıbdır. Necə deyərlər, bitkilərin bitişini biz gördük, şahidi olduq. Amma bununla paralel olaraq hələ də minalarla çirklənmiş ərazilər kifayət qədərdir. Və ərazidə olarkən Anamanın əməkdaşlarının apardığı işlə yaxından tanış olduq və burada 3 üsulla, istər xüsusi təlim görmüş min axtaran itlərin köməyi ilə minalar axtarılır, istər əllə və istərsə də xüsusi mexaniki vasitələrin köməyi ilə ərazilər minalardan təmizlənir. Ümumiyyətlə, ərazilərdə daha hansı çətinliklər var? Bununla bağlı bizim yanımızda qonaq var. Anamanın əməliyyat menedjeri Şahin Allahverdiyev yanımızdadır və ondan bu məlumatları. Hər vaxtınız xeyirli olsun Şahin müəllim. Salam mələk. Şahin müəllim, ümumiyyətlə ərazidə vəziyyət nə cürdür? Çətindirmi ərazini təmizləmək? Təbii ki, minaların çətinliyi öz yerində qalmaqla, eyni zamanda ərazidə döyüş getdiyindən və əvvəllər də bu ərazilərdə üzüm sahələri olduğundan metalla çirklənməsi çox yüksəkdir. Və bu da bizim mina təmizləmə işimizə çətinlik yaradan səbəblərdən biridir. Buna baxmayaraq, ancaq bunlara baxmayaraq, bəli, ərazidə mina təmizləmə işləri müvəffəqiyyətlə həyata keçirilir. Oldu. Təşəkkür edirəm Şahin müəllimin dediyi kimi. Əlbəttə, bütün bu ərazilər hansı çətinlik olmasına baxmayaraq, nə cür minalanmasına baxmayaraq, yəni ərazilər əlbəttə ki, Anamanın əməkdaşları tərəfindən təmizlənəcək və mülki insanların, yəni öz sahiblərinin istifadəsinə verəcək. Əlbəttə, burada olarkən biz elə Anamanın fəaliyyəti ilə bağlı bir reportaj da hazırlamışıq. Yəqin ki, qarşıdakı xəbər saatlarında həmin reportajı da sizə təqdim etməyə çalışacağıq. Söz sizədir. Bizdən hələlik bu qədər.